Abşeronda iki daş çarxanasından kabel və mis oğurlanıb. Hadisə rayonun Cüzdək qəsəbəsində baş verib. Rayon polis idarəsinə məlumat daxil olan kimi dərhal əməliyyat istintaq qrupu yaradılaraq axtarışa başlanılıb. Araşdırma zamanı hadisəni törədənin əvvəllər həmin çarxanalarda çalışmış 35 yaşlı Hidayət Aliyev olduğu məlum olub. Keçirilmiş əməliyyat axtarış tədbirləri zamanı Hidayət Aliyev saxlanılaraq Abşeron rayon polis idarəsinə gətirilib. Ehtiyacım vardı, oğurluğa gəlmişdim. Bir kolyerdən motorun içinə aparmışam. Bir də yersizdən işləməyən polka idi, alüminium kabellərini aparmışam. Qeyd edək ki, Hidayət Aliyev əvvəllər də eyni əmələ görə 2 dəfə məhkumluq həyatı yaşayıb. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Elvin Qudrətov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.